Azərbaycanda ər arvadını xəstəxananın həyətində amansızlıqla öldürdü. Bərdə rayonunda baş verən qətli hadisəsinin təfərrüatı məlum olub. Məlumata görə, dünən gün orta saatlarında rayonun Zəyirli kənd sakini, 32 yaşlı İsmət Zamanov həyat yoldaşı, 23 yaşlı Zülfiyyə Zamanovanı Bərdə rayonu Uşaq xəstəxanasının qarşısında öldürüb. Belə ki, ailə müayinə üçün uşaqlarını xəstəxanaya gətirib. Onlarla bərabər, Zülfiyyə Zamanovanın qardaşı da xəstəxanaya gəlib. İsmət Zamanov qaynından uşaqların yanında qalmasını xahiş edərək, Zülfiyyə Zamanova ilə xəstəxananın həyətinə çıxıb. Orada uzun mübahisədən sonra İsmət Zamanov Zülfiyyə Zamanovanın ürəyindən 4 bıçaq zərbəsi vuraraq, onu qətlə yetirib. Qeyd edək ki, İsmət Zamanov hadisəni törətdikdən sonra Bərdə rayon polis şöbəsinə gedib və könüllü təslim olub.